Batdıda adamın toyu da var, qazancı da Yəni var. siz niyə gündəmi də təkcə var. Nəyi seçim deyirsən, oldu. toyu deyirsən sənə qurban. Xuraman xanım, təkcə toy. bax, Toyda verilən PR, pulumu deyirsən, Reklam, qazancımı toy. deyirsən. Baxın. PR hansı PR-dan deyirsən? Şəbnəm xanımın hansı belə möhtəşəm klipindən danışırsan? O proyekt kimi görünmüş işindən danışırsan. İndi Şəbnəmlə qalmaqala getdik çıxdı. Lazım Yəni klipi reallıqdan Türkiyədə danışırıqsa, çəkilib. Ay, sənə qurban olum, yaxşı da. Kapriz hansı? Yox, bildi, olsun. Yaxşı da nə? Olsun. Yəni keyfiyyət də başqa bir şeydir də, qurban sənə. Yox, indi Gündəm siz başqa bir necədir? şeydir, gündəm Mız-mız başqa eləməyək də, şeydir. Tam Mustafanı Yox, deyək ki, gündəm başqa siz də şeydir. biləsiniz. Bıçaqlandırırsan. Xuraman xanım siz Adam Türkiyəyə gedib böyük pullar xərcləyib klip çəkdirir. Yaxşı, sağ özümə ki, mən mənim Tamam. özümdən danış. Bax bir da. mahnıya, Hə. bir mahnıya, yox özümə deyəndə biz sənətdən da bir mahnıya 10 min manat pul verib. Nə vaxt bir mahnıya 10 min manat pul vermisiniz? Yox, mən, mənim 10 minim yoxdur ata. Mən 10 min qazanmıram hələ ki, mən 10 min pula verim. Mən 10 mini nə bilim, Bax, mən onu yoxdur. eləyə bilmərəm yox. Mən Xuraman 10 min xanım. mahnıya pul verməm. Mən uzağı mahnıya 2000, 3000 Xuraman xanım.